Şəbnəm xanım, mən hər musiqini anlaya bilmirəm. Amma sizin musiqilərinizin mənası ilə bərabər alətləri də duyuram. Bəzən əcəl deyil, yanlış tənəffüs insanı məhv edir. Odur ki, siz olan güşələrdə, səhnələrdə nə sehir, nə tanrı, gərək deyil. Sizin istedadınız sanki ülvi bağının şarkılarına bərabərdir. Səsinizə qüvvət, bu özü də ilahi bir qüdrətdir. Şəbnəm xanım, bu dünyada bəlalar çoxdur. Siz də sanki səhnə bəlaları tək insanları ram edirsiniz. Amma fəlakətlə deyil, şövqlə, sevinc. Sizin kimi insanlar olmasa, bu işlər gəlməz əmələ. Həcmlə deyil, səslənsin musiqiləriniz hər zaman silsilə. Səslənsin musiqiləriniz hər zaman silsilə.